Azərbaycan Respublikasının prezidentinin köməkçisi, yüksəliş müsabiqəsinin təşkilat komitəsinin üzvü Anar Ələkbərov müsabiqənin qalibləri ilə görüş keçirib. Müsabiqənin əhəmiyyətindən danışan Anar Əläkbərov, gələcəkdə Azərbaycanın da kadr potensialının yaradılması üçün peşəkar mütəxəssislərdən ibarət komanda formalaşdırılmasına diqqət çəkib. Finala çıxmış 12 nəfərdən 27-sinin qalib gəlməsindən sevindirici hal olduğunu deyib. Görüşdə həmçinin vurğulanıb ki, Azərbaycan hökuməti təhsilə, gənclərimizin inkişafına, ölkə həyatının bütün sahələrində, o cümlədən iqtisadiyyat, təhsil, yüksək texnologiya, hərbi sahədə peşəkar kadrların formalaşmasına böyük dəstək göstərir. Müvafiq istiqamətdə proqramlar icra edilir. Qeyd olunub ki, işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən layihələrdə yaxud ölkəmizin digər bölgələrində müxtəlif proqramların reallaşdırılmasında yüksəliş müsabiqəsinin qaliblərinin potensialından istifadə edilməsi nəzərdə tutulur. Bununla yanaşı qaliblərin öz təklifləri də nəzərə alınacaq və mühüm təşəbbüslər hər zaman dəstəklənəcək. Xatırladaq ki, yüksəliş müsabiqəsi ölkə başçısının 2019-cu il iyul 26-sında imzaladığı sərəncamla intellektual səviyyəsi və idarəçilik bacarıqları yüksək olan perspektiv rəhbər şəxslərin müəyyənləşdirilməsini, dəstəklənməsini və ölkədə kadr ehtiyatı bankının yaradılmasını təmin etmək məqsədi ilə təsis olunub.